Tofiq Bəhramov stadionunda məşq edərkən çerez səbiyə vurdum. Həmin an başım yerə dəydi. Daha sonra isə məşqə davam etdim. Bir də gözümü açanda fərqinə vardım ki, palatadayam. Öyrənmək üçün Toral Bayramova zəng elədim. O da təəccübləndi ki, bayaq birlikdə məşqdə idi, necə xatırlamırsan. Sən demə, çerez səbiyəni vuran zaman başım yerə dəyib və sarsıntı keçirmişəm. Həmin andan sonra heç nəyi xatırlamıram. Amma gözümü palatada açdıqdan sonraki məqamları xatırlayıram. Ətrafımdakılardan soruşduqda mənə məşqdə yıxıldığımı və sarsıntı keçirdiyimi izah etməyə çalışdılar. 10 saniyə Nədən sonra isə yenidən unudur və yenidən mənə nə olduğunu soruşurdum. Uşaqlar mənə həmin gündən bağlı maraqlı bir hadisəni də danışdılar. Deməli, həmin məşqdən sonra Aleksey İsayevlə duşda qarşılaşdıq. Ona təəccüblə baxıb demişəm ki, sən nə edirsən burada? Sən sabahda oynayırsan axı. Halbuki Aleksey həmin vaxt artıq 3 həftə idi ki, bizim komandadaydı. Bu hadisədən sonra artıq komandanın tibb heyəti sarsıntı keçirdiyimi anlayıblar. Hətta həmin hadisədən sonra məndən soruşublar ki, maşının hardadır səni evə aparaq. Mən də soruşmuşam ki, mənim maşınım var ki,